bu həftə Star Life-da. İnanam Morgani! Bu mahnıdan sonra 10 ildə böyüyəcəksiniz. Tüm Bollywood-u gətirə bilərəm bura. Küsülü müğənnilər üz-üzə gəldi. Mən əkizlər. Əkizlər çox tərs olur. Ağıllı olmaq lazımdır. İnşallah səni sabah sevinməyə qoymaram. Məndən uzaq Allahına yaxın olsun. Moşu demişkən, xoşbaxtlıq, xoşbaxtlıq, xoşbaxtlıq. Onun xərci var. Oğlan dostlarım hamısı... Baş oldu, heç vaxt ola bilməz. Sevdiyim qızı o öldürür. Dedim, kız dostlarım çox iyi, anası oradan tez uşaqları göndərdi ki,